Lerik rayonunda bədbəxt hadisə baş verib. Lənkəranlı gənc Lerik ərazisində çayda çimərkən boğulub. Hadisə Lənkəran-Lerik yolunun 25-ci kilometrliyində Sivəkərən kəndində qeydə alınıb. Lənkəran sakini 18 yaşlı Mirdamət İsmayılov yolun kənarındakı dəriyə enib və aşağı hissədə çimmək istəyib. Bu zaman çayda batıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Dövlət Sularda Xilas Etmə Xidmətinin dalğıc xilas ediciləri cəlb olunub və Mirdamət İsmayılovun meyidi təxminən bir saatdan sonra çıxarılaraq aidiyyatı üzrə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.